Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Britaniyanın neft-qaz şirkəti Shell Rusiyaya neft və qazından imtina etdiyini açıqlayıb. Ölkə az xəbər verir ki, bu barədə Bloomberg yazıb. Şirkətdən qeyd edilib ki, onlar həmçinin Rusiyadakı bütün neft-qaz layihələrində iştirakdan imtina edəcəklər və ilk addım olaraq bütün spot neft alışlarını dayandıracaqlar. Polşa hökuməti bütün MiG-29 qırıcılarını ABŞ-ın Almaniyadakı aviabazasına təhvil verməyə hazırdır. Redaktor az xəbər verir ki, bu barədə Polşa Xarici İşlər Nazirliyi bildirib. Prezident və hökumət arasında məsləhətləşmələrdən sonra Polşa Respublikasının hakimiyyət orqanları bütün MiG-29 qırıcılarını Ramstein aviabazasında yerləşdirməyə və onlara ABŞ-a təhvil verməyə hazırdırlar bəyanatda deyilir. Eyni zamanda Polşa ABŞ-dan istifadə edilmiş təyyarələri müvafiq əməliyyat imkanları ilə təmin etməyi xahiş edib. Polşa dərhal təyyarələrin alınması üçün şərtləri qoymağa hazırdır.